Baba, istəyirəm Salavat çayından süzüm. Yaxşıca boğazımızı yaşlayaq. Ah. Söhbətimizə davam edək. Nə deyirsiniz? Yakalayışkanlar. Kaş. Yaxalayım, yaxşı. Ha, o zaman şöyle göster. İçiniz də var ha. Adı nədir? Ay baba. Babaya zəng çatmır. Süfrəmizə çay gəlsin. Çay gəlsin. Beləsən, samovar çayı içməyəsən, süfrədəsən, günah olar həqiqətən. Belə təbiətdə, belə abu havada. Eşəkdə hava var, maşallah. Yeriniz məlum, əziz izləyicilər. Baba buyur, nuş olsun. Bu mənim sözlər. Özümə də sizin yaxşı söz, mən olaram, nə günə qalmışam. Uşaqlar da oradan baxır, çay istəyir. Sizə də süzərik. Amma sonra. Ya Allah. Biraz açıq da. Xoşlayıram çayı. Çox gün istəyir. Bağırdım sana bak. Ne olub baba, yalan gülürsən ha? Aha. Eynin açılıb deyəsən. Abi, Mürəbbə də. kömür salsaydınız üstü olardı da. Soğuyuk. Kömür salsaydı. Bağışlayın, gəlinə, gəlinə. Kömür də gətirin. Baba, Kömür var ya burada. mürəbbə. Mürəbbə. Ben yokum. Qənfil. Yaşlılar kampıda daha çok Hiç. qənfilsiz. Ne sizden hiç. Ha, yaxşı. Çox qaynaşırsınız çayı. Yaxşıdır da məncə. Ben kendileri içerim. Yox, qaynarlığını deyirəm. Ama içmeliyiz, bağlattı. Baba, Ha. gelir ha. Şey. Ay baba, başqa nə var nə yox? Sağlığım. Yaxşıdır hər şey. Özümə elə aramasın. Ha? Ha. Nə etmişsiniz orada ay baba? Ay Camal kişi. Kartoflu. Kartoflu. Evet. Ha, yaşlılarda da maraqlı sözlər var. Aptika həftik deyir. Kənti Kanserde deyil. gəzit deyir. Kənti Kartolu. deyəm də. Estağfurullah, estağfurullah. Yo, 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 elə söz demeyersiniz. Yo, normal. Esas o da anlaşılandır. Bilmək olur ki, söhbət nədən gedir də. Nəsə oradan becərə bilirsiniz kartof. Vallahi kurağa götürə bilmirəm. Almam. Bildir yağandan sonra. Köşün kartofum oldu. Kartof ümumiyyətlə çox yağış istəyəndir. Ha? Çox su istəyəndir, yağış istəyəndir. Ha, istəyir yağı. İki dəfə deyəndə yaxşı o. Məsələn, orada iki belə cığır, haradasa tamaşaçılar görmür onu. Mən demək istəyərdim ki, haradasa bir 5-6 metr uzunluğu olar, 1 metrə yarım da eni olar. Nə qədər kartof götürə bilərsiniz? Olur da 50, 60, 70, 80 kilo. Kilogram. Hmm. Maşallah, az olmur ha. Hmm. Başqa nə əkib becərsiz? Daha heç yeysəm bilə. Hə. Orada nimşah deyib elimdən basıb ekirəm. Hə. Bəs belə yeməyi kim bişirir? Çayınızı kim verir? Bəli. Yeməyi kim bişirir? Yeməyi? Çayı kim gətirir qabağınıza? Daha da sözüm bişirirəm. Bişirib yiyirəm. Nə bişirirsiniz məsələn? Pərmişə süzürəm, xıngal süzürəm. Hökumətin xıngalına. Ha. Lobya şorbası da bişirəm. Ezir onu geçen şorba, kalın şorba edilir. Hamura söküb, yağda salıb, yiyirəm. Bilsəydim, gün orta yemək yemeyip gələrdim. Ha? Yerdim yerdim. Laf yaxşı. Bir de o dövrdə, siz kolxozu işləmişsiniz də? Bəli. Neçə il işləmişsiniz? Haradasa 28 il. 28 il. Ha. Əsas iş nədən ibarət idi? Məsələn, sizin üzərinizə düşən əsas öhdəlik. İşimiz bizim çəlti işi idi. Çəlti kötənlə əkirdik mallarla, kəllərlə. O vaxt kəl vardı. Sonra kağ çıxdı, nə bilim, traktor çıxdı. Olar şomiyələri biz də yazırdıq. Suyu basıb, bir qolca qışın su qoyub.
Tahta tahta. Mesela bu yeri iki tahtaya bölüp iki diliye. Yarı oraya, yarı bura. Asitkan içini yarı bölüp. Yarısına yana, yarısına bu yana. Başlayacak yazmaya aşağıdan durup, tiri vurup. Ayağını boğurduk, tirinlenerle, abrakını. Sonra başlayacak. Suhada deyəniz oradan bir də yazırdıq da, köndələn kesirdik. Ümumiyyətcə, o vaxtları hamıya iş var idi? Hamıya iş. Hamı işləyirdi? Yəni, hamı. Qazanc belə necə idi məsələn, ortalama? Ortalama. İnsanlar dolana bilirdi də? Valla, arbatlara tütün işi idi, onlara əməlli pul düşürdü. Amma tütün də zəhərli idi də, çətin idi. 200 maaş, nə bilim, eləsə orada 300 maaş. İndi bu kənddə tütünlə məşğul olan var, əkib becərən var. Çöldə, bayırdə kimsə eşi permişör deyirlər. Yox, tütün. Fermirlər. Fermirlər. Hə, hə, hə. Hə, onlar çağırı, o işlədir. Onlara gündəli 10 maaş, 15 maaş pul verdi. Hə. O da sərf eləmə. Azad günəsi. Amma indi mən baxıram, kənddə ümumiyyətcə, kənd abu havası var, yaşıllığı, o dağı, mənzərəsi, evlərin qədimliyi, köhnə abu havada olması. Amma kənddə kənd dilik qalmayıb. Acama çöksür də, öyünü qoyub, çöks gidir. Başqa yerə, donacaq yox, qazı yoxdur, nə bilim. Burada onda ocaq qalırsınız da, odun yandırırsınız. Ha, odunla. Abla, abodunu pulmama olam mən. O, bəs mən çırpı görürəm orada həyətdə. Onları özünüz gətirsiniz ardanıza. O vaxtda, dağdan qırıq getirib, çöpələrimdə süt eləmişdim, beşmişdim. O yol qonşunu incidir deyib, xazalı çırpısı, sirka çəkdim, abranın sirkasını çıxardım. Cəmal baba, mən belə baxıram həyətə. Həyət baca çox səliqəlidir, yaxşıdır, düzənlidir. Kim baxır həyətə? Kim saxlayır bunu belə, yeşil səli gəlir? Özünüz baxırsınız. Xazalıca süpürürəm, dırnaqlayıram, sonra yerini süpürüb, yandırıram, təniz olur. O çarlığa bax, o çarlığa görsən. Tövlənin çarlığa. O çarlığa 80 kilo barama verirdik. Qurt götürürdük. Burada tohman çarım vardı. Yeri tohma çərləri idi, haradasa gilas yolunda. Tohmaca nədir? Yarpaq da. Tut yarpağı. Tut yarpaq. O vaxtları tut ağaçları onda çox olub da. Tut yox, gələr, bəşi gələr. Qurt ən çox tut yarpağı yiyir da, onunla qidalanır. Qurt yiyir, ha. Deyirsən, qulağım ağır eşidir, amma eşitmir, ha? Arada yaxşı da eşidir maşallah. Yine ara bir çaxılır, biraz gür olan deyirsən. Bir də baramanın özünün o... Kəskin qoxusu olur da, onu baxmaq da çətin idi. O, çox çətin şeydir. Qarışqa basır, nə bilim, isti oldu, soğuk oldu, yay baxır da. Deyirəm, bəlkə də o dövrdə işin çox olmağı, daha çox çalışmaq, daha çox işləmək insanı sağlam saxlayır. İndi hər şey o qədər rahatdır, o qədər asanlaşıb ki, uzun ömürlüyün də yaşı azalıb. Yəni, uzun ömürlü insanları həqiqətən də çox belə az sayda insan var ki, əhatəmizdə ki, deyə bilirik ki, məsələn, bu insanın 80 yaşı var, 90 yaşı var, 90-ın üzərindədir. Bir də baba ilə bayaq söhbət edir, yəni baba deyir ki, mənim dostlarım var, birinin 96 yaşı var, birinin neçə yaşı var, bir də 95 yaşı var deyəsən. Abi, 95, 94 da, 96 da bilmirəm. Abi İsmail, qonşum. Hardasın yaşıdsınız da belə götürəm. Həm yaşıdlarınızdır. Bir də mən dayım oğlu doxarda, 96 yaşında, 94 yaşında bir nədir? Öz-özünü idarə eləyə bilir, gəzməkdir. Öz-özünü idarə eləyir. Harası getməkdir, gəlməkdir. Bəli, o belə zadı yaxşıdır, öz yerişinlə gidə bilir. Təz zəifdir də, sən deyən basır ki, dəmir. Bir də axşamlar, qapının qabağında o, biz bayaqları oturduğumuz yerdə yığılırsınız, hamız ora. Söhbət edirsiniz. Nə söhbət edirsiniz?
məsələn? Çeşmişdən, köyündən, bağlardan, nə bilim, nə bilim, elə adam kimi. Sonra da nə də oynayırlar, orası gəlir, uşaqlar nə də oynayırdı. Camal baba, yaşlanmaq necə bir hissdir? Baxan olsa yaxşı. Olmasa? Olmayanda çətin, nə kimi. Qubağında duran olar. İnsanın ümumiyyətcə, ən çox hansı yaşında ona dəstək verən lazımdır? Elə yanında olan lazımdır? Hamı 80 yaşında, 70 yaşında kömək lazımdır. Səhər yuxudan oyananda, çarpayda oturanda, yuxudan ayılandan bir neçə dəqiqə sonra ilk düşündüyünüz nə olur məsələn? İlk ağla gələn nə olur? Ağlıma gələn, xorayımı yiymaq, nə bilim, pişirmaq. Hər gün eyni həyat, standart. O zadlar, məsələn, pusumu yandırmaq, külünü alıb sulamaq. Sobanı yandırmaq. Elə şeylər. Amma yaşlı insanlar üçün, məsələn, yazdı, yaydı daha yaxşıdır, daha rahatdır kənd yeri üçün. İstibah yaxşı olur, qocalanmaq. Deyirsiniz, məsələn, qaz yoxdur, ocaq qalamaq var, evi isitmək var, yemək bişirmək, o çətinliklər daha çoxdur da. İndi o, adicə evdən çölə çıxırsanız da, əynimi o qədər qalın giyməlisən ki, yaşlı insanlar daha çox üşüyür. Məsələn, bədən isinmir. Məndə şəkər xəstəliyi var, nə bilim, tərcəqim var, hamısından qat qarışıq, az-az var da. Onda belə sual verim, nə yoxdur? Sən deyən o. Aha, nə? Teyliq də. Qapıdan içəri daxil olanda elə bilərsən ki, bu evdə ən azı bir üç gəlin hərlənir. Yəni, səliqə, səhman, düzən, hər bir şey qaydasındadır yəni. Özümü savalıyıram, mən alim. Nəhliyə girən olanda deməsin ki, padardır, nə bilim, zirinci birinin içində oturur. Amma deyirsiniz ki, övladlarınız istəyir ki, sizi aparsınlar, onlarla bir yerdə yaşayasınız. Siz istəmirsiniz də, yəni kəndə düşkün adamsınız, kəndə bir bağlılığınız var, evə bağlılığınız var. Deyirsiniz ki, buradan o tərəfə getmək istəmirəm. Yoxdur, o zədməsin şəhərdə ona görə xoşum yoxdur ki, şəhərin harasına baxsan binadır, mənzərə görmürsən, həyat görmürsən, yaşayış görmürsən. Mən oğlumun öyündə, onlar qonşunun öydü, abıra. Abıda. O biri qonşunun, oğlumun öyü. Abı ortada, neylə dərbaza var, oradan külək girməsin deyə. O dərbazan qılanda oturur, yemək içməkləri istibaxdı. Qışda gələ öyüdə otururlar. Amma istibaxdı orada oturur. Bilmirsən, göy ardadır, yer ardadır, yoxsa... Hara yəni deyirsiniz, hər şey qısıtlıdır, balacadır, elə bil ki, yığcamdır. Qumbaqda yaşayıram. Siz deyirsiniz ki, mən evdən çölə çıxanda dağı görməliyəm, həyat yansayəndə ağaçları baxmalıyam. Məhlə görmək, aynı şeydir. Kimin üçün darıxırsınız? Ay Camal baba, kimin üçün darıxırsınız? Öşür, yalnız o mənzərə görməm, amma çox darıxıram. Amma mənzərə var da indi. Abırda mənzərə var, abırda görürəm, görürəm. Teyləqə görə dağılıram da, darıxıram da, teyləqə görə. Sizin arxanızda olan ev var. Deyəsən, orada böyüyüb boya başlatmışsınız. Ata yurdu ora sayılır. O qədimi ev istifadə olunmur. Atam abıranı tikəndə mənim 2 yaşım vardı, abıra başlayanda. Amma, məsələn, hamısı yuxu kimi görmüşəm də, elə bil ki. Abı yuxu bağlıya görüb, söhbət eləməksən durur. Elə görmüşəm atamı da, da heç dəyət sifət də yadınla, yadınladır. Onlar da yaş etibarından uzun ömürlüydü, yoxsa çox yaşadılar? Anam 75 yaşında öldü. Allah rəhmət eləsin. Sağ ol. Bəs atanız? Atam əsərə getdi, gəlmədi. Dünya müharibəsində, ikinci dünya müharibəsində. 5-ci il müharibəsində getdi, gəlmədi. Bir də, Camal baba, xoşbəxtsizmi? Xoşbəxtsizmi? Xoşbəxtdir, amma. Əlbəttə, xoşbəxtəm, şükür Allaha.
ikinci əsirdəsiz. Yəni o əsirdə görmüsünüz, ötən əsirdə, bu əsirdə görürsünüz, yaşayırsınız yəni. Bəli. O əsirdən bu əsirə nəyi gətirmək istəyərdiniz? Orada çox səfantı var. Məsələn? Ona görə ki, bayaqçı şirinlik yoxdur kənddə. O vaxtı hara gəlsən şirinlik vardı. Şirinlik nəyi nəzərdə tutursunuz məsələn? Şirinlik cəmaatda. Mehribançılıq. Mehribançılıq. Xoş söz, xoş münasibət, xoş rəftar. Bəli, bəli. İndi onun kökündə nə dayanır? İndi niyə onun kökündə dəyənçi televizor. Məhlədə öyrə oturub, öyrən də cəmaat çıxmır. Bir-birinə danışığa söhbətə gedmir. Bayaq qonşu çağırar ki, bizə gəl, oturaq, söhbət edək. Amma indi elə şey yox. Bir o dönəmin rahatlığı insanlar əlində olana kar olurdu, yəni əlində olana qəbullanırdı. Amma indi insanlar daha çox seçim qarşısındadır, daha çox şey istəyir. Məsələn, bir dəfə giydiyi paltarı ikinci dəfə giyinməyi düşünmür. Bəzən istəyir ki, daha çox keşiddə paltarı olsun. Məsələn, o dönəmdə mən daha çox bunu nənələrdən, babalardan işitirdim ki, 6-7 uşaqlı ailədə kim səhər tezdən durdusa onun paltarını giyib çıxa bilirdi. Yəni bir-birinin paltarıyla bir-birini yola verə bilirdilər. İndi amma elə bir dövr deyil yəni. İndi kimsə kiminsə paltarıyla yaşasın, böyüsün, dolansın, yəni qəbullansın. İndi o dövr deyil. İndiki gənc nəslə, yeni yetişməkdə olan nəslə nə deyə bilərdiniz? Hansı mesajı verərdiniz? Vallahi mən nə deyim, dadlar deməsin, mən xoş deyirəm, kəndimə bod olmağa, vəssalam. Ağsaqqal adamsız, yaş az deyil, Allah sizə ömür versin, sağlıqlı ömür versin. Sağ ol. Mən bütün müsahiblərimə bunu deyirəm, özünüzü Allah özünüzə möhtac eləsin. Kiməsə möhtac olmayın həyatda. Amma məsələn, cavanlara nə demək istəyərdiniz ki, hansı yolu seçsinlər, nəyə diqqət eləsinlər, nəyə riayət eləsinlər, həyatda nə etsinlər ki, yaşlananda da keşkilər olmasın həyatında, peşmançılıq olmasın vallahi, həyatında. O vaxtda, müharibədə 45-ci ildə bizim burada bir qalxoz sədrimiz vardı, İsmail kişi, Həsən əmi, kəndin hambaları idi, sözləri ösən idi. Abi, 10 dənə, 20 dənə arvat vardı sahab kənddə məsəl. Onlara deyirdim, bəndimizi basmaq lazımdır, köməkləşək. Çirpi qıraq məşədən bəndimizin üstünü belçidək. Daşlayaq, su gəl, düşməz. Arvatlarla kəndi saxladılar. Caban oğlanlar gidib işləmədi, kəndi suya bastırdılar. O vaxtı, 50-ci ildə. Müharibədə deyənmişdi məsəl. Həyin dişləmanın dəlindən qaçış edirlər başqa yerə. Amma kənd əvvəl aşağı hissədə olanda daha rahat idi yaşam olaraq. Yəni şəhərdə də yaxın idi, yol məsafə baxımından da yaxın idi. Amma dağa qalxdıqca yuxarı idi. Abi dağın aşağısında açıq qoruqlar, şeylaqlar var. Öylər vardı orada. 14 dənə öy vardı orada, 14-15 dənə, 50 dənə, 100 dənə yaşıt vardı, çaban uşaqları. Bir də baba, məsələn, bu yaşınızda özünüzə nə arzuluyursunuz? Nə arzuluyursunuz? Məsələn, 86 yaşım var. Deyildi. Keşkə bunu da yaşasaydım, bunu da Allah ömür versin, bunu da yaşayayım, bunu da görüm deyə, məsələn, İnsan həyatda məqsədsiz, amalsız, arzusuz düşünürəm ki, yaşaya bilməz. Hamımızda o var yəni. Yaşamımız boyunca bu var. Bunu dana bilmərik. Məsələn, sizin arzunuz nədir? Nəyi yaşamaq istəyirsiniz? Keşkə bunu da yaşasaydım, yox, bunu da yaşamaq istəyirəm. Nədir o istədiyiniz? Can sağlar qismət elə. Hər gecə arzum olur. Başqa nə istəyirsiniz? Dəyiş. Can sağlar. Can sağlar. Hə. Bir dənə də həyat yoldaşı. Həli. Yavaş-yavaş verilişimizi yekunlaşdıraq. Sizi tanımamı şadam. Yaxşı ki, sizi tanıdım. Yaxşı ki, varsınız. Sağ ol.
Allah size yine dilerim. Sağlıklı ömür versin. Verilişimizi de burada yekunlaştım. Biz size bir daha sağ ol deyirik. Çok sağ olun. Var olun deyirik. Ve o kameraya bakaraktan bir tane böyle geçince el sallayaq. Tamaşaçılarla sağollaşaq. Ötənlərdən bu qədər qonağımız, qəhrəmanımız Camal babaydı. 86 yaşında. Hələlik, sağ olun. Sağ olun.